ونهيم في الصحراء يكنفنا السرى. Esirler Kervanı. Film, Livan, Suriye, Misir ve İran'ın görkemli alimlerinin reyleri esasında ve bu ülkelerin İslam dini araştırma merkezlerinin müteber menbelerine esaslanarak çekilmişti. Şehadet veririm ki Allah'tan başka Allah yoktur. O tekdir, hiçbir şeriki yoktur. Həqiqətən Mühəmməd onun bəndəsi və elçisidir. O Allah tərəfindən haqq olaraq gəlmişdir. Cənnət və cəhənnəm haqqdır. Qiyamət mütləq gələcək. Onda heç bir şübhə yoxdur. Onda Allah Taala bütün qəbirdəkiləri dirildəcək. Mən nə ailəmə, nə mal dövlətə, nə də fitnə fəsad törətməyə görə qiyam etməmişəm. Mən yalnız Cəddim Rəsulallahın ümmətini islah etmək üçün qiyama qalxmışam. Əmir bi məruf və nəhi əz münkər etmək, atam və cəddimin yolunu davam etdirmək istəyirəm. الشيطان الرجيم. سلام olsun امير المؤمنين. الله ömrünüzü uzun eləsin əmir. Sizə İraqdan bir xəbər gətirmişəm. Hüseyin İbn Əli öldürülüb? Sizin Kufədəki valiniz, Ubeydullah İbn Ziyad, Kərbəla adlı bir yerdə onu mühasirəyə alıb. Nə gözəl iş görüb. Əgər qılıncla ölməsə də, susuzluq onu əldən salıb öldürəcək. Sənin Peyğəmbər qızının balasına qarşı elədiyini heç Bizanslılar da eləməz. Ey Əmrəl müminin. Hind! Sən hökumət işlərinə qarışmaqdan əl çəkməyəcəksən? Müşavirlərin Sələmin, Bizanslı Sircovunun verdikləri məsləhətə niyə qulaq asmadın? Onlar sənə demədilər ki, Hüseyin İbni Əlini öldürmə fikrinə əl çək? Gördüyüm işlərdə heç kim mənə əmr verə bilməz. Sərkərdələrimin nələr yazdığını görməmsən? Bu ümmətin xeyrini istəyən cəsur məsləhətçilərin istəyindən başqa bir şey deyildir. Əgər Hüseyin İbn Əli və adamları saqqalsa... Sözlərini Peyğəmbər Əhli Beytinə qarşı sevgisində təəssübkeş olan adama qarşı eşitdirməklə özünü yorma. Peyğəmbərin Hüseyin barəsindəki sözlərini unutma. Allaha and olsun ki, əgər sənin onu öldürmək fikrin olmasa, Bizanslı şeytanın hilələrini oymaz, valilərinə Hüseyin İbn Əlini öldürmək haqda göstəriş verməzsən. Bunun ən adi sözlərindən də başa düşmək olar. Günəş heç vaxt bulud arxasında qalmaz. Axır həqiqətin üstü açılıb üzə çıxar. Küfe cemaati, and olsun Allah'a ki öz peygamberinin balasını öldürmeye sizden kabak hiçbir kavim el atmayıp, Allah'a and olsun ki hiçbir kavim peygamberinin neslini kesmeye cüret edemeyip, and olsun Allah'a
Hudavend alem zalimlere ve Müslümanlara eziyet edenlere başlayan kavmi sevmez. Ey Küfe cemaati! Bu sözler sizi aldatmasın. Ve saray zalimleri sizi korkutmasın. And olsun Allah'a ki siz Hüseyin İbn Ali'den öz kömeğinizi esirgediniz. Allah öz rahmetini sizden esirgesin. Ve en ağır belasını size versin. Bismillahirrahmanirrahim. De, eğer siz hatta öz evlerinizde bile olsaydınız, şüphesiz barelerinde öldürülmek yazılmış kesler, döyüş meydanındaki yatağlarına taraf hareket ederdiler ki, Allah'ın gaza kadar gerçekleşsin. Ve Allah sizin sinelerinizde olan niyetinizi yoklasın. Allah yüreklerde olanı bilendir. Belaya hazır olun. Onu bilin ki Allah sizi koruyacak ve sizleri çetin belalardan saklayacak. Akıbetinizi hayırlı edecek, düşmanlarınızı müxtelif azablara düçar edecek. Size bu çetinliklerin evazında tükenmez nimet ve keramet verecek. Asla şikayetlenmeyin ve kadir kıymetinizi eskildecek sözler demeyin. Sizi Allah'a tapşırırım. Rüqeyye, Bibi Zeynep, atam hanı? Rüqeyye! Bedbəxtlik üçün çalışır. Bibi! Zeynep! Bibi! Ne oldu kızım? Bibi!
Hüseyin'siz gayetli. Hüseyin'i harada gördüm. Onu nece bıraktım. Ya Hüseyin. Senin çadırlarını kahretin yiyin! Kahretin yiyin! Selam olsun sana ata, ey Eba Abdullah. Selam olsun senin yolunda canlarını feda edenlere. Ben yaşadırca, gece gündüz durdurca, menden sana selam olsun. Allah'ım, bu kurbanı bizden kabul eyle. Varsın. Güman edirem sen Ali'nin kızı Zeynep sen. Bu kimdi? Ne istiyorsan ey Zilcor senin oğlu. Biraz bundan evvel elediğine yüreğin soyumuyor. O Ali İbni Hüseyin'di. O Hüseyin ki siz onu davet ediniz.
Sonra isə tək bıraxdınız. Bəs onda niyə o qadınların arasında oturub? Bu Allahın Hüseynin nəslindən saxladığı yeganə kişidir. Onu da öldürmək istəyirsən? O niyə saqqalı? Yəqin o döyüşməkdən qorxur. Mühəmməd və Əli evladları heç nədən qorxan deyil. Qorxaq o kəslərdi ki, hakimin hesabından qorxub, Allahın hesab kitabını unudub. Vay olsun! Vay olsun sizə, ey Əli evladları! Siz heç nədən qorxmursunuz, heç nədən çəkinmirsiniz. Allah mən öldürsün, əgər onu öldürməsəm. Ar olsun sənə, işimir. Ar olsun ki, xəstə və gücsüzləri öldürmək istəyirsən. Çəkil, mənə mane olma. Onda bütün müsəlmanlar eşidəcək ki, Yezid bir qadının üstünə qoşun çəkib, ordu göndərib. Günahı da odur ki, o Mühəmmədin nəvəsidir. Hansı ki, Yezid də özünü onun xəlifəsi hesab eləyir. Öldür. Sənin kimisi Rəsulallah övladını öldürməkdən heç vaxt doymaz. O qardaşını öldürülmüş görməzdən qabaq, özünə ölüm arzulayan qadının yanında olduğu halda, sən onu necə öldürə bilərsən, özü də ən şər insanın qılıncı ilə? Biz Allah tərəfindənik və ona tərəf qayıdacaq. Səbr eləyin. Allah səbr edənlərlədir. De görüm, Hərmələ. Sizə qələbə müjdəsi verirəm, əmir. Qələbə çaldınız. Mövlamız Yezidin əmri Kufənin ən gözəl valisi Ubeydullah İbni Ziyad tərəfindən icra edildi. Hüseyn öldürüldü? And olsun Allaha ki, bunu sizdən qabaq demək istəmədim. Bəli, Hüseyn öldürüldü. Hüseyn öldürüldü. Elə bir xəbər verdin ki, bu vaxta dək belə xoş xəbər eşitməmişdim. Sən mükafata layiqsən. Götür. Hüseyn öldürüldü. Huli. Buyurun, sərkərdə. Qoşundan bir neçə nəfər götür. Hüseynin başını Ağan İbni Ziyadın olduğu xurma bağına apar. Əgər görsən ki, o küfəyə qayıdır, yubanmadan özünü ona yetir. Yəqin ki, o Hüseyn İbni Əlinin başını görsə, həddən artıq sevinəcək. Ey bacı, Allahın əzasında otur. Bil ki, bütün yer əhli öləcək, göy əhli də qalmayacaq. Allahdan başqa hər şey məhv olacaq. O məxluqatı öz qüdrəti ilə yaradıb, öldükdən sonra onları yenə dirildəcək. O tək və mərhəmətlidir. Bacı, səni ant verirəm və andıma əməl elə. Mən ölərkən baş gözünü yolma, sifətini cırma. Çox ahnalə eləyib özündən çıxma. İlahi, bu qurbanı bizdən qəbul elə. Onu öz gözümlə bu cür görmək mənə çətindir. Allahım, Peyğəmbərə ən sevimli şəxsi sənə tapşırırım. Həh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 
Salam olsun benden sana, ey benim ağam, ey Eba Abdullah. Ve salam olsun canlarını sana feda etmiş ruhlara. Ben yaşadıkça, gece gündüz durdukça, Allah'ın salamı olsun sana. Allah bu ziyaretimi son ziyaretim etmesin. Dedi. Cemaat ehli beytine sir gözüyle bakır. Ey Hüseyin! Hatta babaları, Muhammed'le kohumlukları da onların kömeğine çatmır. Vallahi sen beni hemşeki kimi karşılamak isterdin. Bağrına basardın. Hüseyin'in sizin için istediği buydu.
Ceddinizin şehrinde eminamanlıkla yaşayırdınız. Sizi buraya getirip çıkaran nedir? Bir deste korkak adamlar. Vallahi beyet en yakışı yol idi. Hüseyin indi öz evinde oturup imkansızlara, fakir fügaraya, yoksullara el tutardı. Cemaate şeriat öyle derdi. Ahırda da cennete giderdi. Ama Ali kızı Zeynep. Eşitmişim ki atan çırağı söndürürmüş ki senin karlığını kimse görmesin. Öyle değil. Şükür olsun Allah'a ki sizi mağlup edip öldürdü. Hem de olsun Allah'a ki Peygamberi Muhammed'le bizi şereflendirdi ve bizi çirkinlikten pak ve uzak eledi. Yalnız fasık ve zulümkar rüsvay olar. O ise biz değilik. Allah'ın kardeşin ve ehli beytinin başına getirdiklerine ne deyirsen? And olsun Allah'a ki Kerbela'da güzellikten başka bir şey görmedim. Güzellik? Ailenin ölümünü görmek güzellikti. Bunlar Allah'ın şehadet yazdığı kimselerdi. Onları öz yerlerine kavuştular. Allah seninle onları bir araya getirecek. Onda öz düşmənçiliyini eləyərsən. Görərsən onda hökm kimin əlində olacaq, ey Mərcanənin oğlu. Həmd olsun Allaha ki, qəlbimə azğın Hüseyin və ətrafındakı fitnəkarların qətli ilə şəfa bəxş etdi. Əgər sənin gözün Hüseyinin ölümünü görməklə sevinirsə, Peyğəmbər onun özünü görməklə sevinərdi. Peyğəmbər onu öpər, qardaşı ilə birlikdə çiyninə mindirib gəzdirərdi. Sabah cevap vermeye hazırlaş. Ali evlatlarının dilini kesmek lazımdı. Allah'ın razılığına tabi olan şəxs, Allah'ın qəzəbiyle qayıtmış ve yeri cehennem olan şəxs kimidir mi? Orası çok pis bir dönüş yeridir. Sen kimsen? Eşitmirsən? Emir'e niye cevap vermirsən? O Ali'dir, Ali ibn Hüseyin. Bəs Allah Ali'ni öldürmedi? Benim Ali adlı bir kardeşim de var idi. Siz onu öldürdünüz. O kıyamet günü hakkını sizden talep edecek. Vay yalına! Sen hele bana cevap kaytarmaya cüret edersen, şümür! Vur onun boynuna! Öz zulmünden el çekmek istemirsen, sen alemi öldürdün. Ciğerimi parçalayıp yüreğime dağ çektin. Rahatlığını bunda tapırsansa öz arzuna çattın. Rəiyyətini öldürməklə rahatlıq tapan adamdan qorxmuram. Əgər onu öldürmək istəyirsənsə, məni də onunla birlikdə öldür. Ya Əmir, ya Əmir. Ya Əmir, onunla işin olmasın. Yox, öldürəcəm onu. Bu işi mütləq eləməliyəm. Mən bunu heç cür özümə bağışlaya bilmərəm. Onsuz da xəstəlik onu əldən salıb öldürəcək. Sən də rahat olarsan. Xəstəlik? Xəstəlik sənin üçün ölümdən də betərdi. Xəstələndikdə mənə şəfa verən Allahdır. Atın onu zindana!
Muştuluk! Muştuluk ey büyük halife! Hüseyin öldürülüp? Bu da İbn Ziyad'ın size gönderdiği mektup. Gönderirik onları. Para. Şam'a. Şam'a? Bu halifenin emridi. Emreleyip kesirleri ora gönderek. Ahı emir. Yattan çıkarmayak ki Şam şehrine gitmeyi için. Geçeceğimiz yollarda Ali İbni Ebu Talib'in kifayet kadar taraftarları ve dostları var. Biz de Ali evladlarını öldürüp kalanlarını esir almışız. Sana istediğin kadar ordu vereceğim. Kimse sana karşı çıkmaya cüret edemez. Görürüm Kesra Sarayı'nın eyvanına bakırsan ey elinin kızı. Kesra Sarayı'nın eyvanı Cəhdim Resulallah'ın viladetiyle sökülüp tökülmedi mi? Öyledir. Görürsen indi başı bedenden ayrılmış evladını ve esir olmuş Ehli Beytini görəndə Resulullah'ın kalbine çekir. Sevin ey Zilcoşan'ın oğlu. Zülmedenler bilecekler ki necə bir dönüş yerine qaytarılacaklar. Gözel aqibət ancaq təqvalılara məxsusdur. Şehidlerin başları nizələrə sancılmış, heç bir sandıxa qoyulmadan Şam'a doğru aparılırdı. Karvan yol boyu Əli tərəfdarlarının yaşadığı yerlerden keçəcəkdi. Şimri isə şehidlerin başlarını onların gözü önündən aparmaq istəmirdi. Birazdan Hüseyin İbn Ali'nin yanında olacaksan.
Bax, bir bağış saxlanılmış itə bax. O acından ölür və ona veriləcək ətdən ötürü can atır. Onun dişlərində hətta möhkəm sürsümüklər də salamat qala bilməz. O ki qalsın hindin yumuşaq sürsümüyü ola. Sən ağlayırsan? Səni bu itin yanına atacağıma sevinmirsən? Görməcə ziynətlə bəzədilmişdir. Hind, mən istəyirəm ki, o səni parçalayıb qanına qəltan eləsin. Qanını damarlarından axıtsan, səni parça-parça etsin. İt aç, bırax onun üstünə. Belə gözlə, qoy uşaq olsun. Mənim uşağım. Bəli. Vallahi onlar təhcə Hüseyni öldürmədilər. Onun ölümü ilə haqqı deyən bütün insanlar öldürüldü. Onlar haqqı deyir, halal əməl eləyib, haramdan çəkinir. Fitnə fəsad törədənlərə boyun eğmir, azğın, zülümkar sultana beyyət əli uzatmırdılar. Əgər Peyğəmbər qızının balasının başı kəsilirsə, onda zillət və xarlığı qəbul eləyin, ya da döyüşə hazır olun, səbirli və dözümlü olun. Yox, yox, yox. Ona bu işi görməyə icazə vermərəm. Ağam, o səndən əsirləri öz evinə göndərməkdən başqa bir şey istəmir ki. Bunun sənə nə ziyanı var? Onsuz da Hüseyn öldürülüb, istəyinə çatmısan. Hələ ondan başqa da işimiz var. Görək bir nə olur. Qərarınız nədir mənim ağam? Necə yəni qərarım nədir? Huzurunuza bir nəfər gəlib Bizanslılardan şikayət eləyir. Məndən nə istəyir? Gedin Bizansın paytaxtını alım. Yox, mənim ağam o xəbər gətirib ki, Bizanslılar İslam torpaqlarına hücuma keçiblər, müsəlmanları qırırlar. Gəlib deyir, nəyiniyək? Onu Bizanslının yanına göndər. Nə məsləhətsə qoy o eləsin. Axı mənim ağam. Dərhal dediyimi yerinə yetir.
Benim yanımda 15 döyüşçü var. Gelin onların yolunu kesek. Biz koymamalıyız ki onlar buradan çıksınlar. Eşittiyiz. Gelin. Gelin. Resulullah'ın ehli beytini bırakın. Siz kimsiz? Biz Allah'tan başka Tanrı'nın olmadığına, Muhammed'in onun elçisi olduğuna ve Hüseyin'in de Allah yolunda mehlukatın en alçağı tarafından şehit edildiğine şehadet veren bir tayfayı. Sizi bize karşı vuruşmağı vaadar eleyen nedir? Bizim kim olduğumuzu bilmirsiniz? Allah'a and olsun ki ağamız Hüseyin'e kavuşmak ve sizin kanınızı tökmeyle Allah'a yakınlaşmak bizler için hatta canımızdan da hoştu. Allahu Ekber! Xəlifə ondan istədiyinlə razılaşdı. Doğrudan? Bəli. Qorxuram o hile işlədib sözündə durmasın. Yox, yox. Xəlifə haqqında belə demək olmaz. O sənə söz verdi ki, onları indi olduqları yerdən birbaşa Mədinəyə göndərəcək. Əlbəttə. Hətta bir qasid də göndərdi ki, əsirləri çox hörmətlə, təmtəraqla öz babalarının vətəninə yola salsınlar. İndi arxayın olub bu qəm-qüssəni özündən uzaqlaşdıra bilərsən. Allahu Ekber. Eşhedü en la ilahe illallah vahdehu la şerike leh. Ve eşhedü enne Muhammeden abduhu ve resuluhu. اللهم صل على محمد وآل محمد السلام عليك أيها النبي ورحمة الله وبركاته Onu öldürdüğü için cezalanmalıdır Sen onu bacarmazsan Şimir Səndən qabaq İbn-i Ziyad da öldürmək istəyirdi. O səndən daha da böyük idi. O xəstə qardaşını qorumaq üçün onu vurdu. Məni öldür. Onu öldürmə. Əsgər öldürən mən idim. Günahıma görə mənim özüm öldür. Aman bu ailənin əlindən. Yenə də suruq belə geçsə bunlar başqalarını da öldürəcəklər. Nə bacarırsan elə ey Zilcoşənin oğlu. Sən cəzana... Biz sizə savabımıza çatacağıq. Aqri emini sələmə alə qabri ilə səhəsə. Thank you.
Kıl olsun başınıza. Eli kolu bağlı sizden kaçır. Zecir. Bir neçe atlı götür ve gecə düşməmiş tap getir onu. Çok uzaklaşmamalıdır. Git. Səkinə hanı? Vay olsun sizə, ay zülümkarlar, vay olsun! Vay olsun bu karvana! Çiğinlərimdə bir də qaparsaydım, bu karvanı xəlifənin huzuruna aparmaqdan daha yaxşı olardı. Gözün aydın qızcığaz. İlahi, Səkinəni özün qoru. Özün ona rəhm elə ilahim. Ey Tanrı, onu sənə tapşırıram. Özün ondan müğayət ol, ilahi. Onu bütün pisliklərdən, bəlalardan saxla ilahi. Sən duaları eşidib, qəbul eləyən sən özün qoru ilahi. Ya Allah! Ya Allah! İnana bilmirəm ki, Hüseynin qızı adamlarımdan üçünü, o cümlədən Zəcri öldürüb məni. Kim bu belaya saldı? Vay halınız ey Hüseyin'in ailesi. Ecelinizin vakti çatıp haydi. Özünüzü ölüme hazırlayın. Beni Yezid'le İbn-i Ziyad'ın kısas alacağı artık maraqlandırmır. Ey Muhammed evladları, ölüme hazırlaşın. Yox, ilahi, əgər öldürürsək bizləri öz dərgahında şəhidlərdən hesab elə. Özünə gəlib nizil cövşən, onları öldürsən, ağan Yezli mükafatından məhrum olarıq. Hətta ola bilsin, canımızı da verək. O Səkinədir. Hüseynin qızı Səkinədir. Vallahi əgər onlar Yezdin sarayına gedib çıxsalar, səsləri heç yerə çatmayacaq. Yezid fürsətdən istifadə eləyib, onların axırına çıxacaq, öz zülmünə əsirgəməyəcək. Artıq onda Allah heç birinizi bağışlamayacaq. Öz günahını yumayınca heç bir mömin bağışlanmayacaq.
Deyəsən kimsə gedib valiyə xəbər çatdırıb. O da qoşun toplayıb, heç bilmirəm səbəbi də nədir. Xəbər tutub? Hardan? Bilmirəm hardan xəbər tutub. Gəlin vaxt itirmədən tez özümüzü ora yetirək. Valinin qoşunu gəlib çatmamış, biz Hüseynin əhli beytini azad eləyək. Səkinə, qızım. Əsma! Bizimlə gəl. Nə olub? Nə baş verib? Vali bizim planımızdan xəbər tutub. Qoşun hər tərəfə səpələnib. Gəlin çıxın. Gəlin. Qasidin özünü yetirdi bizə, ey vali. Sənin gəlişinin səbəbi nədir? Şama gedərkən bura gəlişinizlə bizlərə şərəf verdiniz. Lakin Mosula girməyiniz məsləhət deyil. Cəmaatın sizinlə qarşı durmasını istəmirik. Sizdən qabaq biz gəlişinizi gözləyib, Hüseynin ailəsini əlinizdən qutarmaq istəyənlərlə vuruşduq. Səkinə, görəsən Səkinə hardadır? Valla, heç bilmirəm başına nə gəlib. İnşallah, Allah möminlər üçün heç güman eləmədikləri yerdən bir çıxış yolu qoyar. O yaxşı olmaz ki, o Mədinə-i Münəvvərəyə qayıtsın. Daha yaxşı olar ki, o da bizə qoşulsun. Bəs ona Mosula getməyi kömək eləyən kim olub? Bibi, görəsən yenə də Səkinənin səsini eşidə biləcəm? İnşallah, hətta onu görəcəksən də. And olsun Allaha, bundan böyük bir abırçılıq, bundan böyük dərd ola bilməz ki, biz Rəsulullahın əhl-i beytindən üz döndərib, onları yalnız qoymuşuq. Peyğəmbər əhl-i beytini yalnız qoymuşuq. Onları dindən üz döndərmiş, Allahın və Peyğəmbərin itaətindən boyun qaçırmış. İslamdan zülmətə doğru gedən, açıq-aşkar fitnə fəsad törədən, o şərəfsiz mürtədlərin əlində əsir qoymuşuq. Ey Hələb Əyyan Əşrəfi, ey Hələbin baş bilənləri və gəncləri, əgər Rəsulullahın balasının üzründə vuruşmaqdan məhrum olmuşsunuzsa, əgər İbn Ziyadla Yezidin qılınclarından qorxub qaçmışsınızsa, yalnız Peyğəmbərin əhl-i beytinə görə hələ də savab qazanmağa imkanınız var. Elə isə Peyğəmbər əhl-i beytinin düşmənlərinə qarşı döyüşməyə tələsin. Allahu Akbar! Allahu Akbar! Allahu Akbar! Allahu Akbar! Səhradakı qum dənəcikləri qədər Allaha həmd sənə olsun. Şəhadət verirəm ki, ondan başqa heç bir tanrı yoxdur. O tək və şəriksizdir. Məhəmməd onun bəndəsi və elçisidir. Onun övladı Fərat sahilində qətlə yetirildi. Bəlalara məruz qaldı. O uca dostun dərgahına qovuşdu. O pak insan idi. Fəzilətlərini, üstünlüklərini hamı bilirdi. Allah yolunda heç bir danlaqçının danlağını götürmədi. Tənə qəbul etmədi. Onlar Allaha uşaq ikən ibadətə başladılar. Böyüyəndə fəzilətləri dillərə düşdü.
müsəlmanların ən yaxşı məsləhətçiləri idilər. Dünyada həddən artıq zöhdlə yaşadılar. Həmişə ahirət ümidi ilə ömür sürdülər. Allah yolunda cihad etdilər. Axırda da şəhid olaraq Allaha qovuşdular. Ey müsəlmanlar, ey möminlər! Heç bilirsiniz ki, kimlər gəlib bizimlə vuruşdular. İnanmıram ki, bilməyəsiniz. Sadəcə qəlbinizi qəsavət bürüyüb. Ürəkləriniz daşlaşıb. Allah onların qəlblərini kör etmiş. Göz qulaqlarını möhürləmişdi. Şeytan da onları uzun-uzad arzulara salmış. Gözləri önündən pərdə çəkmişdi. Bir daha hidayət olunmazlar. Ey müsəlmanlar! Ey müminlər! Onlar peyğəmbər qızlarıdır. Allahın ən bədbəxt bəndəsi tərəfindən şallaqla döyülür. Əsir aparılırlar. O uşaqlara, o qadınlara zülm olunur. O imamı isti qumlar üstə sürüyüb aparırlar. Nəsə istəyirsən, ay Peyğəmbər balası? Ona nə olub? Yezidin Rəsulü Allahın əhli beytinə qarşı istədiyi olub. Vallah, əgər ömrüm vəfa eləsə, hamınızı azad eləyəcəm. Siz bizim halımıza acıyır, eyni zamanda bizi zalim hökümdarlara əsir aparırsınız. Onlar istədikləri kimi hökümranlıq eləyirlər. Allah özü sizi haqq yola hidayət eləsin. Ey Rəsulullah övladı, bu əskərlərlə danışsan, vəziyyəti dəyişə bilərsən. Həqiqətən Allah heç bir dəstə üçün mövcud olanı, onlar özlərində olanı dəyişməyincə dəyişdirmir. Əgər ürəyin bu tiflə yanırsa, bizə biraz su gətir, onun qızdırmasını salaq aşağı. Amma ehtiyatlı ol ki, pak su gətirəsən və məst adamların əli ona toxunmasın. Ey sen! Buraya gel. O elindeki nedir? Sudu ağam. Su? Kime aparırsan? Onlara. Uşaqlardan birinin bərk kızdırması olduğu için istediler. Ben de aparırım ağam. Aa, göster görün. Yarımçı apardığı üçün xəcalət çəkmirsən? Dolduracam ağam. Yox, mən doldurarım sənin üçün. Tut görün. İndi apar onlara. Get. Dediğimi eşitmedin? Apar, kastelikleri sağalsınlar. Get! Get! Sənin heç bir günahın yoxdur. Biz səni göndərdik, sən özünü doğrultdun. Səni sınadıq, üzü ağ çıxdın.
Üveyiz. Salam olsun Ebu Esved Duvaliye. Aleyke salam ve rahmetullah aleyhis. İçeri keçmişsen? Qonaq gelmemişim. Ben bura senden kömək istemeye gelmişim. Kömək? Kime köməyə? Ebi Abdullah Hüseyinə köməyə. Heyf, heyf. Ondan şərəfə çatmaqdan məhrum olduq. Səhv yol tutduq. Biz həqiqətdən qafil olmuşuq. Onun məqsədini yalnız düşmən qılınçları onu parçaladıqdan sonra başa düşdük. Əgər indi Hüseyin gəlib, Əhl-i Beytini xilas eləməyi səndən istəsə, onun istəyini qəbul eləyərsənmi, ey Əbül Əsvət? Mənə bax, Leys. Məqsədin nədir? Hazırlaşın. Allah köməyiniz olsun. Səbirli və dözümlü olun. Din yolundan çıxıb möminlərə təcavüz edənlərə, Rəsulullahın əhl-i beytinə əsir alaraq Allaha itayətsizlik edənlərə qarşı vuruşun. Allahu Ekber! Allahu Ekber! Allahu Ekber! Uca və əzəmətli Allahın adıyla eşq olsun onun yolu ilə gedənlərə. Gedəyin qardaşlar. Kimsən? Nə istəyirsən? Əsirləri burax getsinlər. Vay olsun sizə. Ağan Yezidin qorxduğu mövlam seni öldürməklə ürəyini sakit olmadı, hə? Daha roşaqlarda nə istəyirsiniz? Tez əmrələ əsirləri buraxsınlar, yoxsa başını üzərəm. Allahu Əkbər! Bütün əsirləri buraxın. Olsun Allah'a ki əmirləri üsyanlarına görə nökərə, nökərlər isə itaətlərinə görə əmirə çevirdi. Əgər danışmasan vay halına. Danış, axsaqqanına baxmaram, qanına qaltan eləyərəm səni. De hara apardılar, hara apardılar onları.
Vallahi, onların yerini bilsem de, beni tüke tüke doğrasan da, yine yerlerinde verem. Gözün aydın olsun ey vali. Ne haber? Onları düel kabilesine aparıblar. Vay olsun sana ey Ebiles ve düeli. Oğul uşağımıza ders verir. Özümüzle düşmançılık edirsen. Vallahi sen kabile başçıları ve şeyhlerine ibret olacaksan. Canınıza heyfiniz gelsin. Hüseyin'in ailesine göre özünüzü kırmayın. Onları halifenin huzuruna aparırız. Vallahi siz burada onlara hiç ne eleyebilmezsiniz. Ya kaydacaksınız ya da biz de burada kalıp onlarla birge öleceğiz. Onlardan sonra yaşamağın manası yoktu. Sen de onlardan ayrılmırsan Zürre. Sen ve seninle olanlar amandasız. Bizim vuruştuğumuzu yanındaki o alçaklar sana haber veriblər. Allah'tan qorx, öz inadından el çek ey vali. Qoy Hüseyin'in ailesini babalarının vətəninə yola salaq. Belki onda Allah günahından keçer. İnadından el çek. Atan bizim elimizdədir. Elə isə, ey cəllad. Qarşılayın bizim qılınc və nizələrimizi. Əziz atanın canını qurtarmaq istəmirsən? Yox. Peyğəmbərin əhl-i beytindən həya elə qızım. Allah xəbisi pakdan ayrana kimi möminləri sizin indi olduğunuz halda qoyan deyildi. Vuruşun onlarla qızım. Vuruşun. Onlar Nuhun qövmü kimidirlər. Sənin onları bağışlanmağın üçün mən nə vaxt onları dəvət etdimsə, barmaqlarını qulaqlarına tıxadılar. Allaha qarşı məsiyyət edən şəxsdən heç nə gözləməyin və ona qarşı çıxın. Vuruşun onlarla. İndi görərik, xəbis kimdir, pak kim, ey qoca köpək. Ata! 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 Poli! Bizim ona ehtiyacımız yoktu. Allah köməyiniz olsun. Qoyun biz de sizinle vuruşaq. Biz vuruşmağa sizden daha haqlıyıq. Bailəmizi qorumağa sizden daha layiqik. Thank you.
Ey yeri göyü yaradan Allah, köməyini bizdən əsirgəmə. Buradan keçirdik, fikirləşdik ki, sizin bu məkanda biraz dincələk. Bura Allah evidir. Siz kimsiz? Biz müsəlmanların xəlifəsi Yezidin ordusuyuq. Gördüyünüz kimi kilsə sizin üçün darısqal olar. Məndə xəlifənin əmanəti var. Qorxuram onun düşmənlərinin əlinə keçəm onu... əlimdən alsınlar. Niyə götürmürlər? Çünki bu sədəqədir. Bu Allah təamıdır. Siz də onun qonağısınız. Mənə icazə verirsən? Buyurun. Şarabda yaxmaq. Əgər cəddin Mühəmməd Allahın elçisidirsə, peyğəmbərliyi haqdırsa, bəs nəyə görə Allah dualarınızı eşidib sizi ölümdən, əsarətdən qutarmır? Axı siz peyğəmbərin övladlarısınız. Məyər İsa İbni Məryəm Allahın ona kitab verib mübarək etdiyi peyğəmbər deyildi. Bəs nəyə görə deyirsiniz ki, o dara çəkildi? Nəyə görə Rafael, Yohan və başqaları İsa'nın yaxın tərəfdarları olduqları halda zülmkarlar tərəfindən öldürüldülər? Ah!
Eğer bir Müslüman başkasına zulmetse, onun cezası ne olur? Zalimin yaxşı əməllərindən götürülüb, məzluma verilir. Birdən zalimin heç bir yaxşı əməl olmasa? Onda məzlumun pisliklərindən götürülüb, zalimin boynuna yüklənir. Eşitmişik ki, sənin bütün rəftarın zöhdə əsaslanır. Zöhd nədir? Zöhdün ən yüksək dərəcəsi, təqvanın ən aşağı dərəcəsidir. Təqvanın ən yüksək dərəcəsi isə yəqinin ən aşağı dərəcəsidir. Yəqinin ən yüksək dərəcəsi də Allahın ricasının ən aşağı dərəcəsidir. Allahın kitabına əsasən zöhd odur ki, əlinizdən çıxan şey üçün narahat olmayıb, əldə etdiyinə də sevinməyəsən. Sizcə əməllərin ən gözəli hansıdır? Ən gözəl əməl Allahın bəyəndiyi işdir. Allah və Peyğəmbəri tanımaqdan sonra ən gözəl iş dünyadan uzaq olmaqdır. Bunun isə bir çox növü var. Günahların da müxtəlif növü var. Allaha qarşı edilən ilk itaətsizlik təkəbbür olub. Onu da iblis etmiş, Allah əmrindən boyun qaçıraraq kafir olmuşdur. Sonra həsəd gəlir. Onu isə Adəmin oğlu edib. Qardaşına həsəd edərək onu öldürdü. Qadın sevgisi, dünya sevgisi, mənsəb sevgisi, rahatlıq, danışıq, elm və mal dövlət sevgisi də bundan irəli gəlir. Bu yeddi xislətin hamısı dünya sevgisində cəmlənib. Hətta Peyğəmbər və alimlər buyurublar ki, bütün xətaların mənbəyi dünya sevgisidir. Sən Əli İbn Hüseynin dediklərinə inanırsan? Səncə bu doğrunu yalandan ayırt eləmək üçün əsas ola bilər? Səni ondan danışan gördük. O sənə nə dedi? Başına bütün bəlalar gəldiyi bir şəxs nə deyə bilər? Atasını, əzizlərini öldürüb, sonra da başlarını niziyə sancırlar. O isə Allahına şükür eləyib deyir ki, sənə üst tuturam. Səndən qorxur və səndən imdad diləyirəm. Yalnız sənə. Yalnız sənə. Sənə ümid eləyirəm. Al bundan sürt onun gözünə. İnşallah Allahın izni ilə şəfa tapar. Buna görə mən namaz da qılacağım. Sağalacağım. Sağalacağım, bibi. İnşallah, Rüqəyyə. İnşallah. Havla! Havla!
Allahu Ekber. Şükür olsun Allah'a ki sizi mahvedip halifenin şerrinizden kurtardı. Ey koca, Kur'an okumusan? Sizin Kur'an'a ne karışacağınız var? Sizden kohumlarıma sevgiden başka bir şey istemirem ayesini okumusan? Beli okumuşam. Ayedeki kohumlar ele bizik. Hakikaten Allah siz Ehl-i Beyt'ten bütün çirkinlikleri uzaklaştırıp sizi pak pakize etmek ister ayesini de okumusan? Onu da okumuşam. Allah'ın paçlık ayesine kastettiği Ehl-i Beyt ayesi ele bizik. Vay halıma. Vay olsun bana. Onlar sizsiz. Allah'a ve ceddim Resulullah'ın hakkına and olsun ki onlar ile bizik. Ceddiniz Resulullah? Allah'ım Resulullah'ın düşmanlarından sana penah getiririm. Allah'ım Resulullah'ın düşmanlarından sana penah getiririm. Ailenle görüştün Hüseyin. İnanmazdım ki Ebu Abdullah bu yaşa gelip çatsın ve saç sakalını kara henna ile boyasın. Hiç inanmazdım. Hüseyin'in başına vurursan... Vallahi ki sen o Hasan ile ele bir yere vurursan ki Resulullah o yeri öperdi. Onu da bil ki kıyamet günü sen Yezide İbni Ziyad. Bunlara ise Resulullah şefaatçi olacak. Vay olsun sana Yezid. Vay olsun halına Yezid. Vay olsun sana. Vay olsun halına Yezid. Yəni, mənimlə qohumluq əlaqəsini kəsib haqqımı tanımayan, hakimiyyətimi qanunsuz sayan sənin atan oldu. Gördüyün kimi Allah da başına boyun açdı. Həm yerdə, həm də sizin özünüzdən nə müsibət üz verirsə, biz onu yaratmamışdan qabaq lövh-i məhfuzda qeyd etmişdik. Həqiqətən bu Allah üçün asandır. Bu əlinizdən çıxan şey üçün təəssüfləməməyiniz və sizə verilən şey üçün sevinməməyiniz üçündür. Allah heç bir öyünən təkəbbürlünü sevmir. Sizə yetişən müsibətlər özünüz qazandığınız günahlara görədir. Bu zülm edən şəxsə aiddir.
zülm olunana yox. Kaş mənim Bədirdə öldürülmüş dədə babalarım burada olub bu şirin xatirələri görərdilər. Sevindiklərindən dərilərinə sığmaz. Sonra da deyərdilər, var ol Yezid. Biz onların ən seçilmiş ağalarını öldürüb Bədirdəki qisasımızı aldıq. Haşim hökumətlə oynadı. Haşim hökumətlə oyun oynadı. Nə bir xəbər, nə də bir vəh gəlməmişdi. Heç bir vəh gəlməyib. Sonra deyirsiniz ki, kaş Hüseyin öldürülməzdi. Həmzənin ciyərini yeyən arvadın nəvəsindən nə gözləmək olar? Pak ciyərlər çeynəyənin babasından nə gözləyirsən? Əti şəhidlərin qanı ilə artan adamdan nə gözlənirlər? Biz əhli beytlə necə rəftar eləməlidir? Bizə ancaq düşmən gözü ilə baxar. Sonra da utanmadan arsızcasına deyir ki, kaş dədə babalarım burada olub sevinə və mənə deyərdilər, var ol Yezid. Sən Əbə Əbdullahın, cənnət cavanlarının ağasının dişlərinə vurursan, çubuğunla onu döyəcləyirsən, Allah özü sənin elədiklərinin cəzasını versin. Bədrin əvəzini Kərbəlada çıxdıq. And olsun Allaha, çox pis iş gördün. Məhəmmədin nəslini qırmaqla özünə təsəlli verirsən. Əbdülmütəllib nəslindən olan parlaq ulduzları. Mən sənin cahil dədə babalarını arzulamağına qətiyyən təəccüblənmirəm. Vallahi Yezid, sən də onların getdiyi yerə gedəcək. Arzulayacaqsan ki, kaş şirkar olaydın. Dediklərini deməz, elədiklərini eləməzdin. Kəs səsini Allah qardaşın kimi sənin də üzünü qara eləsin. Üzü qara ancaq sən oldun. Yalnız özünü rüsva elədin. Balalarının qanını tökdüyünə görə, əhli beytinin hörmətini qorumadığına görə mütləq Rəsulallahla üzləşəcəksən. Onda Allah onların qisasını səndən alıb haqlarını bərpa eləyəcək. Allah yolunda öldürülənləri heç də ölü zənn eləmə. Əksinə diridilər və onlara Rəbbi yanında ruzu verilir. Bizim aramızda yalnız və yalnız qılınc hökmədir. Danışmağın heç bir mənası yoxdur. Allahın aramızda hakim, Mühəmmədin sənə düşmən, Cəbrailin isə bizə dayaq olması kifayətdir. Onda səni müsəlmanların üstündə hakim qoymuş şəxs biləcək ki, hansımızın vəziyyəti daha pis və hansımız daha zəifik. Bunun ağzından çıxan bu sözlərə bir bax. Onları dinləməkdənsə ölüm daha rahatdır. Görürsünüz, əgər bu qadın mənə dediklərini Bizans imperatoruna desəydi, ona neylərdi? Cavab verin, onun dara çəkilməsini əmr etməzdimi? Dediklərim məni əsla qorxuda bilməz. Mən səni çox alçaq hesab eləyirəm. Vəzifənə, danlağına məhəl qoymuram. Gözüm qan ağlayıb, ciyərim parçalanır. Allahın pak ordusunun qovulmuş şeytanpərəslər tərəfindən qətlə yetirilməsinə çox təəccüb eləyirəm. İndi sevinsən də, tezliklə ziyanda olduğunu görəcəksən. Onda yalnız elədiyin əməllərin əvəzi veriləcək və Rəbbin bəndələrə əsla zülüm eləməz. And olsun ki, səni də qardaşına qovuşduracağam. Ağam, əgər onu öldürsən, vəziyyət gərginləşər, cəmaat əleyhinə qalxar və işlər istədiyin kimi olmaz. Vay olsun ona! Yoxsa olanın başına bir oyun açardım ki, heç bir sultan öz rəiyyətinə qarşı etməyib. Biz sənin rəiyyətin deyilik. Nə bilirsən, nə bacarırsan, nə istəyirsən elə Yezid. And olsun ki, bizim adımızı batıra, vəhyi məhfəliyə və elədiyin alçaqlığı boynundan ata bilməyəcəksən. Sənin hökmün, hakimiyyətin müvəqqətidir, ağalığın ötəridir. Carçı nida eləyib, Allahın lənəti olsun zalimlara deyəcəyi gün... Kəsin onun səsini! Allah dilini kəssin! Kəsin səsini! Sakit ol, bibi. And olsun Allaha ki, sən başa düşməyəni də başa saldın. Bu gənci mənə pay ver, ağam. Ona elə bir işgəncə verim ki, sənə itayət eləməyi öyrənsin. Sənə də, ağana da lənət olsun alçaq. Bu mənim olar. İstəsəm səni ona verərəm. Vallah sənin buna haqqın yoxdur.
Onda gərək İslamdan çıxıb başqa bir dinə itayət eləyəsən. Mən səni elə belə də güman eləyirəm. Bəs nəyə görə bunu cəmaata açıq-aşkar bildirmirsən? Dindən çıxan sənin atan və qardaşın olub. Sən və atan Allahın və cəddimin dininə hidayət olunmusuz. Əgər müsəlmansansa... Yalan deyirsən, ey Allahın düşməni! Allahın düşməni? Valla sən zalim hakimdən başqa bir şey deyilsən. Zülüm edib hakimiyyətinə güvənirsən. Küfür edən kəslər onlara verdiyimiz möhlətin öz xeyirlərinə olmasını güman eləməsinlər. Əslində biz onlara möhlət veririk ki, onlar öz günahlarını artırsınlar. Onlar üçün alçaldıcı bir əzab vardı. Uca və əzəmətli Allah doğru buyurmuşdu. Bizə 6 özəllik, 7 fəzilət verilib. Bizə elm və helm, ağalıq və fəsahət, şücayət və möminlərin qəlbində məhəbbət verilib. Fəzilətlərimiz də odur ki, seçilmiş Peyğəmbər bizdəndir. Doğru danışan Cəfəri Təyyar bizdəndir. Allahın və Peyğəmbərin şiri bizdəndir. Həsən və Hüseyin bizdəndir. Və ümmətin hidayət edicisi də bizdəndir. Ey cəmaat, məni tanıyan tanıyır. Tanımayana da indi öz əsl nəslimi tanıtdıraram. Mən Məkkə və Minanın oğluyam. Mən Zəmzəm və Səfanın oğluyam. Mən Rəsul-i Əkrəmin oğluyam. Mən ən gözəl bəndənin oğluyam. Mən ən gözəl seçilmişin oğluyam. Mən ən gözəl təvaf və səy edənin oğluyam. Mən ən gözəl həcc edib ləbbeyk deyənin oğluyam. Mən Büraqla Asimana gedənin oğluyam. Mən gecə ikən Məscidül Həramdan Məscidül Əqsaya aparılanın oğluyam. Mən Cəbrailin Sidrətül Müntəhaya apardığı şəxsin oğluyam. Mən yaxınlaşıb daha yaxın olanın, beləliklə də onunla Peyğəmbərin arasında iki kaman və ya daha az məsafə qalan şəxsin oğluyam. Mən mələklərin onun arxasında namaz qılan şəxsin oğluyam. Mən uca Allahın vəy etdiyi şəxsin oğluyam. Mən Mühəmməd Əl-Müstəfanın oğluyam. Mən Əliyi Mürtəzanın oğluyam. Mən La ilahə illəllah deyənədək ən pis insanlarla döyüşənin oğluyam. Mən Rəsul Allahın huzurunda iki qılıncla, iki nizə ilə vuruşanın oğluyam. İki dəfə hicrət və iki dəfə beyət edənin Bədir və Hüneyində vuruşanın oğluyam. O bir anda olsun Allaha şərik qoşmadı. Mən Cəbrailin kömək etdiyi, Mikailin yar olduğu şəxsin oğluyam. Mən müsəlmanların namusunu qoruyanın oğluyam. Zülmükar, əhdin danan, xəvarizlə vuruşanın oğluyam. Düşmənlərinə öyüd verməyə çalışanın oğluyam. Allahın və Peyğəmbərin dəvəti möminlər arasında ilk qəbul edənin oğluyam. İlk müsəlmanın, müşrikləri qıranın, münafiqlərə tərəf atılmış Allah oxu olanın oğluyam. Abidlərin hikmət dili olanın oğluyam. Allah dininə kömək edənin, Allahın vəlisinin, elminin daşıyıcısının oğluyam. Ali cənab, səxavətli, əbtəhi və razi, dözümlü, bütləri qıran, Əhzabı dağdanın oğluyam. Onları pərən-pərən saldı, qırıb məhv elədi. Axırlarına çıxdı. O güclü aslan idi. Döyüşlərdə pəhləvanlar onu gördükdə qaçıb gizlənməyə yer axtarırdılar. Yenilməz qəhrəman idi. Təhcə Hicazda yox, İraqda da. Məkkə və Mədinəli, Bədirli və Öhüdlü, Şəcəri və mühaciri idi. Ərəblərin ağası, döyüşlər aslanı, iki cənnət ağasının, Həsən və Hüseynin atası idi. Bu mənim babam, Əli İbni Əbu Talibdir. Mən Fatimə-i Zəhranın oğluyam. Mən Xanımlar xanımının oğluyam. Mən Pak Bətulun oğluyam. Mən
Peygamberin ciğer parasının oğluyam. Ben... ben kanına galtan olanın oğluyam. Ben bu başın sahibinin, Kerbela kurbanının oğluyam. Əməlinin cəzasını çəkməyə başlayırsan Yezid. Qışqır, istədiyin qədər bağır. Əzab çəkməyinin vaxtı gəlib çatıb, fəryad elə. And olsun ki bizim adımızı batıra, vəhyi məhv eləyə və elədiyin alçaqlığı boynundan ata bilməyəcəksən. Sənin hökmün, hakimiyyətin müvəqqətidir, ağalığın ötəridir. Carçı nida eləyib, Allahın lənəti olsun zalimlara deyəcəyi gün... الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم
غير المغضوب عليهم ولا الضالين. Xəbəriniz var ki, Zeynəblə Əli İbn Hüseynin sözləri bütün məclislərdə dolaşır. Hamı bu haqda danışır, ya Əmir Əl-Möminin. Müsəlmanların gözündə hörmətdən düşdük. Vay olsun sizə də, məsləhətlərinizə qulaq asana da. İndi mənə məsləhət verirsiniz ya yox? Deyin görək, nə edə bilərik? Bəlkə Hüseynin ailəsi üçün bir ev ayırasız orada qalsınlar. Belə olsa onları nəzarətdə saxlayarıq. Məncə onları... Şamda çox saxlamaq yaxşı olmaz, yoxsa bunun axırı çox pis olar. Cəmaatın gözündən lap düşərik. Salamun əleyküm, ey əmi oğlu. Hidayət yolunu gedənlərə salam olsun. Üzrü mənə niyə döndərirsən, əmi oğlu? Nə istəyirsən? Gəldim sizə bəxşiş verim. Allah yanında ən yoxsul və ən dəyərsiz olan sənin kimi birisi bizə nə verə bilər ki? Nə verəcəksən? Bir müsəlman başqa birisinə zülüm edərsə, onun işi necə olar? Zalimin yaxşı əməllərindən götürülüb, məzluma verilər. Əgər zalimin sənin kimi heç bir yaxşı əməli olmasa? Onda məzlumun günahları zalimin adına yazılar. Allah köməyiniz olsun, əmi oğlu. Allah köməyiniz olsun. Allah lənət eləsin bizi bu işə vadar eləyən İbn Mərcanəyə. Əgər mən onun nə edəcəyini bilsəydim, atana bu barədə mütləq xəbər verərdim, mütləq. Artıq olan oldu. Nəfsinin əmrinə tabi olub, atamı da, yoldaşlarını da öldürdün. İndi nə istəyirsən? Necə də həyanız yoxdur, üzünüz qara olsun. Necə də həyanız yoxdur, Allah bəlanızı versin. Qardaşımı və əhli beytini öldürüb, əvəzini pulla ödüyürsünüz. Allaha and olsun, sizdən pis kafir və müşrik görmədim. Bəs onda nə istəyirsiniz? İstəyim budur ki, atamın başını qaytarasan. Qadınların qarət edilmiş əşyalarını özlərinə qaytarasan. Onların arasında atanalarımızın yadigarı var. Bir də yer məni öldürmək istəsən, onda qadınları Peyğəmbər şəhərinə aparacaq bir adama həvalə elə. Atanın başını heç vaxt görməyəcəksən. Sizdən qarət edilmiş əşyalar sizə qaytarılmayacaq. Qadınları isə elə sən özün Mədiniyə aparacaqsan. Səni bağışlayıram. Rəsulallahın əmanətlərini Yəsribə sağ-salamat aparmağı sənə tapşırıram. Aydındır? Canla başla, ey mənim ağam. Əgər onlar gündüz yola düşsələr, onları yola salmaq üçün ətraflarına xeyli adam toplaşacaq. Ola bilər ki, cəmaat onda hətta sizin əleyhinizə qiyam da qaldırsın. Elə isə gecənin zülmətində yola salın. Cəmaatın gözündən uzaq. Əmrinizi gözləyirəm, ey Peyğəmbər balası. Bizi Kərbəla yolu ilə apararsan mı? Qoy atamızın qəbrini ziyarət eləyib, əhdimizi təzələyək. Allahdan arzulamışam ki, sizin işinizi asanlaşdırmaqla mənə minnət qoysun. Allah Taala zalimləri alçaldaraq İmam Hüseyn əleyhissalamın duasını qəbul etdi. Bismillahirrahmanirrahim. Sənin Rəbbin millət və cəmiyyətləri zalim olan zaman belə yaxalayıb cəzalandırır. Şübhəsiz onun yaxalaması
Və cəzası ağrılı və çətindir. Uca və əzəmətli Allah doğru buyurmuşdur. ونهيم في الصحراء يكنفنا السراب.